salam. Özü təqdim edilsin, şikayetiniz nədir? Hardan gəlmişsiniz? Mən Əhmədov Cavanşir Əlioğlu, Gümüşlü rayonundan gəlmişəm. 8 aylı tam orta məktəbində şikayet edirəm. 5 ilə yaxındır şikayet edirəm. Nədir şikayetiniz, nədən ibarətdir? Ona görə ki, mənim şikayetim ondan ibarətdir ki, oranın direktoru Rəna Quliyeva, rayonumuzun icra hakimiyyətinin birinci mamuru Safa Ağayev'in həyat yoldaşıdır. Bunları korrupsiya ilə məşğul olurlar. Dəfələrlə də bunları korrupsiyalar tutulub. Mən də birinci qrup 50 idi. Ona görə ki, 50 eləyib ki, özümdən başqa 3 nəfər adamın yerinə işlədim. Öz qohum ağrəbəsinin yerinə. Ələxüsusda. Ay, bu mığın qaynı oğludur, ay, mığın nə bilim, qaynıdır, nə idi. Hamısının adını yazıb, 16 nəfərdən ibarət işçi yazıb. Mən də onların yerinə işlədim, mən birinci qrup 50 eləyib. Onun vaxtı. İş yerinə güzə saldım. Çünki mən fiziki işinə məşğul olmuşam. Bağbanlığına, gündüz qar olsun, gecə qar olsun, başqa işlərdə idarə eləmişəm. Ona görə də mən birinci qrup 50 olmuşam. Bu da təhsil nazirliyidir. Mən dəfələrlə bura müraciət eləmişəm. Emin Əmrullayevlə də görüşmüşəm, nazirlə. O mənə söz verir, yoxlama da yollayıb, korrupsiyalar aşkar olunur. Bu da sənəddir. Rayonumuzun baş prokuroru bura sorğu verib, mayanın 15-də. Həmən bu sorğuya 75 gündə cavab vermirlər bunlar. Nazirlikdə cavab vermirlər. Cavab vermir. Ona görə ki, cavab vermir ki, rayonumuzun icra hakimiyyətinin birinci mavini Safa Ağayev, köhnə Vilyam Haziyevin birinci mavini Safa Ağayev, özü korrupsiya ilə məşğul olub, yoldaşının direktörü 8 salı məktəbdə 10 korrupsiya ötbasını eləyib özünə görə. Ona görə ki, nəyə görə ötbasını eləyir ki, o özü korrupsiyanın sədridir rayonda. Ona görə ötbasını eləyir. Sizin haqlarınız tapdalanıb deyirsiniz. Sizin yəni bura gəlmədə tələbiniz nədir? Nə istəyirsiniz? Mən tələbim hesab. Ancaq və ancaq 2020-ci ilin yanvarının 8-də, 9-da İlqar Mahmudov tərəfindən, Daxili Nəzarət Şöbəsi tərəfindən yoxlama gedmişdi. 2 dənə Aygürfit tərəfindən. Burada da dövlət büdcəsinə külli miqdarda ziyan vurublar. Dövlət büdcəsini mənimsib yeyiblər. O dərnəklərdən, məşqələlərdən, başqa-başqa sahələrdən pul yeyiblər bunlar. Siz bu sizin iddianızdır, bu təsdiqləndi mi yəni? Bəli, bu deyə sənəddə əlimdədir. Araşdırıldı, təsdiqləndi. Bəli, bəli. Eşqin Bağırov rəsmi mənə məktub yazdı. İndi də mən həmən o yoxlamada iştirak eləmişəm. Həmən yoxlamanın axtını istəyirəm. Bunlar rayon prokurorluğuna da cavab vermir. Yəni, rayon prokurorluğu bu axtı bunlardan tələb eləyə bilər yazılı surəti. Yazılı surətdə, rəsmi surətdə, mayanın 15-də rəsmi surətdə, yazılı surətdə bura müraciət edir. Rayon prokurorluğu mənə dedi ki, bizim gücümüz çatmıyır. O axtı almağa bizim gücümüz çatmıyır. Ona görə ki, gücü çatmıyır ki, Safa Ağayev, Ramiz Mehdiyevin kadrıdır. Ona görə yüzləri çatmıyor. Sizin dəməkli pensiyası alırsınız? Bəli, birinci qrup 50-dən 412 manatda pensiyalı. Sağ olsun prezidentimiz, prezident təqaüdçüsü. Sizin əsas məqsədiniz bu korrupsiyanın ifşa olunmasıdır yəni? İfşa olunub. Prosto axtı versinlər, mənim tələbim ancaq axtı. O axtın içində hər şey var. Hər bir şey var. Onun banka köçüdü. İndi bura gəlmək məqsədiniz nədir? Ələ xüsusə bu işin başında duran təhsil şöbəsinin müdürüdür. Bir də onun mavini Vahid Tağıyıbdır. O burada 20 ildir təhsil şöbəsində mavini işləyir. O burada Eşqin Bağırovla gizli əməliyyatları var. Bir də bütün direktorlara taşıq olan Vahid Tağıyıbdır. Mən xayiş edirəm cənab prezidentdən, Mervan xanımdan bu işi bir tərəfənin yoluna qoysunlar, mən də 50 adamam, rayondan dəfələrlə bura gəlirəm, gedirəm, 260 km yol, xayiş edən bunlar ləğli cəzasını alsınlar, ləğli. Ad-familiyiz bir daha təkrar edin, hadın gəlmişsiniz. Əhməd Cavanşir Əlioğlu imişdir rayonu. Sağ olun.